Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycanda general vəfat etdi. Gömrük xidməti general-mayoru Arif Əliyev vəfat edib. Bu barədə iqtisadiyyat, az da onun ailəsindən bildirilib. Qeyd edilib ki, A. Əliyev uzun sürən xəstəlikdən sonra dünyasını dəyişib. Qeyd edək ki, Arif Əliyev uzun illər gömrük orqanlarında xidmət edib. Ona 2006-cı ildə gömrük xidməti general-mayoru Ali xüsusi rütbəsi verilib.